Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Martın 22-sində Abşeron rayonu ərazisində qəza nəticəsində həyat yoldaşını itirən, özü isə yüngül xəsarət alan əməkdar artist Dilara Əliyevə müalicə aldığı xəstəxanadan evə buraxılıb. Oxu24.com xəbər verir ki, bu barədə reporta Dilara Əliyevanın qardaşı Vüsal Murtuzəliyev məlumat verib. O bildirib ki, bacısı həyat yoldaşı Oktay Əliyevin vida və dəfn mərasimində iştirak edə biləcək. Xatırladaq ki, mərhum bugün torpağa təpşirilacaq. Qeyd edək ki, martın 22-sində Abşeron rayonunda qeydə alınan yol nəqliyyat hadisəsi zamanı Azərbaycanın əməkdar mədəniyyət işçisi tanınmış televiziya prodüseri rejissoru Oktay Əliyev vəfat edib. Qəza nəticəsində avtomobildə olan xalq artisti Mehriban Zəki yaralanıb. Əməkdar artist tanınmış aktrisa Dilara Əliyeva isə yüngül xəsarət alıb.